Telefon alarkən nələrə və hansı parametrlərə diqqət etmək lazımdır? Bu videoda bu haqda danışacağım. Başlamazdan əvvəl aşağıdan kanalımıza abunə olub videoya like atın ki, belə faydalı videolarımızın davamı gəlsin. Elə birbaşa biz keçək mövzumuza. Qısa formada sizə mən bunu deyim ki, hal-hazırda satış daxilində olan telefonlar arasında hər cürə markalar var. Xiaomi olsun, Samsung olsun, iPhone olsun və digərlər olsun hər cürə telefonlar var. Buranı mən ətraflı və bölümlər halında sizə baş salacağım. Siz bu bölümlərə diqqət edərək öz telefonunuzu seçersiniz. Baştan onu qeyd edim ki, diqqətle izleyin. Bir de neye diqqət etməlisiniz? Siz telefon alarken satıcının sözüne uygun olarak telefonu seçmeyin. Satıcı size deyir ki, bu telefon yaxşıdır, alabilirsiniz. Bunu etmeyin. Telefonu almazdan evvel 1-2 gün en az vaxt ayırıp o telefonu araştırın. Misal üçün, Samsung'sa, Samsung üzere hansı telefondursa, hansı modeldirse onu araştırın. Gəlin indi kısa formada hansı parametrelere ve nelere diqqət etmək lazımdır onlar hakkında danışaq. Birinci esas diqqət edəcəyiniz məsələ istifadə məqsədiniz nədir? Alacağınız telefon Xiaomi olsun, Samsung olsun və yaxud da iPhone olsun, heç bir fərqi yoxdur. Əsas alarkən istifadə məqsədinizi bilməlisiniz. Misal üçün istifadə məqsədi nədir? Instagramda şəkil, video falan paylaşırsınız, yəni məzmun yaradıcısısınız və yaxud da YouTube üçün videolar, şəkillər çəkib paylaşırsınız və yaxud da digər nə üçün istifadə edirsə, bunlara diqqət etməlisiniz. Parametrləriniz də bunlara uyğun olaraq ardı gələcək özü. Birincisi bu haqqda danışdım. İndi keçək ikinci məsələmizə. Hansı marka telefonu almaq istəyirsiniz? Yəni misal üçün mən özüm əvvəlcədən Xiaomi marka telefon işlətmişəm. Əlim mənim Xiaomi telefona öyrəşib. Yəni belə bir söz var lori dildə. Əlimə daha rahat yatır bu telefon. İstifadəsi rahatdır. Daxilində olan funksiyalar mənim xoşuma gəlir. Tüm funksiyalar işimə yarayır. Ona görə də mən bundan sonra dəqiq bilirəm ki, bundan sonra ancaq Xiaomi telefon istifadə edəcəm əgər bir problem çıxmasa. Amma siz əgər Samsung'a əliniz öyrəşibsə, əvvəl Samsung telefon işlətmisinizsə, əliniz ona öyrəşsə gedin ən yaxşısı yenidən Samsung telefonun yeni versiyasını və yaxud da yaddaşı RAM-ı falan yuxarı olan Samsung telefon alıb və yaxud da iPhone əlinizə öyrəşib gedin elə yeni çıxmış iPhone telefonu ala bilərsiniz. Bunun heç bir fərqi yoxdur ki, yəni marka seçimi öz istəyinizə bağlıdır. Əsas bundan sonra deyəcəklərim də əsas bundan sonra deyəcəklərimə diqqət edin. Birincisi büdcənizə uyğun telefonu seçib. Yəni büdcənizə uyğun deyərkən misal üçün sizin 600-700 manata yaxın büdcəniz var. Gəlin bu büdcənizə baxaraq misal üçün deyək ki 700 manatdır. Gəlin burada yazın kontaktom axtarış verin və yaxud da İrşad Elektronik Baku Electronics, hər cürə bu formada saytlar var. Gəlin o saytlardan internetdə Google'a yazın, axtarış verin. Ürəyinizin istədiyi tipdə telefonu tapıb buradan seçib götürün. Götürün deyərkən, yəni rəngin, modelin, hansı marka olduğunu, büdcənizə uyğun olduğunu seçin. Qalanı yavaş-yavaş özü gələcək. Əsas sizin büdcənizdir burada. Daha sonra telefon seçərkən istifadənizə uyğun, yəni bayaq dedim, telefon nə üçün istifadə edəcəksiniz, oyun oynayacaqsınız, ya məzmun yaradacaqsınız, yəni video falan çəkəcəksiniz, Instagramda şəkil paylaşacaqsınız və da kinolara, seriallara baxacaqsa, burada da diqqət etməli olduğunuz şey ekran və ekrana aid olan əlavə funksiyalardır. Yəni ekranın böyüklüyüdür, ekranın əlavə funksiyalarıdır, AMOLED olub olmamasıdır və yaxud da əsas məsələ burada ekranın həcmidir. Yəni bayaq da qeyd etdim ki, ekranın böyüklüyü, bu ekranın böyüklüyü kinoya baxırsınızsa, oyun oynayırsınızsa daha keyfiyyətli olur. Əsasən də oyun oynayacaqsınızsa, tövsiyə edirəm ki, tablet tipli telefonlar alın. Tablet tipli telefonlarda iPhone'un iPad telefonları var. Bunlar daha yaxşıdır. Onlara heç telefon demək düzgün deyil. Çünki burada qeyd etdiyim kimi bunlar tablet sayılır. Yəni iPad özü böyük ekranlı bir tabletdir. Oyun oynayacaqsınızsa, kinoya falan baxacaqsınızsa elə gedin tablet alın. Amma əsas diqqət etməli olduğunuz şey odur ki, tablet istifadə edərkən onu cibinizə qoya bilmirsiniz və yaxud da bayıra falan çıxarda bilmirsiniz. Ancaq gərək onu evdə istifadə edəsiniz. Yəni bunlara da ayrıca diqqət edəsiniz. Yəni ekran həcmi və ekran əlavə funksiyaları bunlar idi. Ekrandan sonra gələn ən vacib məsələmiz burada bataryadır. Yəni bataryanın uzun müddət enerji saxlaması, lori dildə deyək, uzun müddət zaryatka saxlaması və yaxud da bataryanın tez doldurulması, yəni sürətli enerji funksiyaları var. Samsung telefonlar olsun, Xiaomi telefonlar olsun, bütün telefonların özünə məxsus sürətli enerji funksiyası var. Əgər bataryanızı tez istifadə edib tez doldurmaq istəyirsinizsə, sürətli enerji funksiyası olan və batarya mini amperi yüksək olan telefon seçməyinizi tövsiyə edirəm. Yəni indiki dövrdə 3000-3500 mini amperi batarya alsanız, əlbəttə ki, bu daha tez bitəcək və 3000-3500 mini amper bataryası olan telefonlarda da sürətli enerji funksiyası yoxdur. Yəni mən belə düşünürəm. İndiki telefonlar onsuz ən aşağısı 5000, 5100, 5200, hətta bilə 6000 olan bataryalı telefonlar da var. Yəni bunlara diqqət edərək ala bilərsiniz. Əgər siz 5000 mini amper enerji saxlayan bataryalı telefon almışsınızsa və sürətli enerji funksiyasını da dəstəkləyirsə, çox gözəl, çox rahat bir şəkildə batarya tərəfdən çətinlik çəkməyəcəksiniz. Yəni buna mütləq diqqət
dikkat ediriz. Daha sonra telefonların özlerine məxsus kompüterlerde olduğu kimi prosesörler var. Bu prosesörler Snapdragon'dur veya da MediaTek'dir, Samsung'un Exynos sistemidir. Yani belə belə sistemler var. Bu sistemleri de, prosesörleri de alarken nelere dikkat etmek lazımdır? Bu prosesörler oyuna göre, bayağı qeyd etdiyim kimi kinoya baxacaqsınızsa bunlara göre, videolar falan çekeceksinizsa bunlara göre değişir. Yani prosesör məsələsi biraz uzun məsələdir. Mən bunu başka videoda əlavə olarak başlayacağım. Yani həm kompüter üçün, həm də telefon üçün hansı prosesörler yaxşıdır. Bu barədə uzun video çəkəcəm. Yəni burada qısa formada deyirəm ki, prosesördür misal üçün, belə deyək ki, hansı prosesör olur olsun fərqi yoxdur. Adında ən axırda G hərfi varsa, yəni G hərfi. Bu hərf varsa, bilin ki, bu prosesör oyun üçün qurulmuş prosesördür. Ümumiyyətlə Google-a yazsaz ki, oyun üçün olan telefon prosesörləri bunu tapa bilərsiniz və ya da internetdən digər araşdırmalar edərək hansı telefon hansı prosesora məxsusdur bunu öyrənə bilərsiniz. Misal üçün belə deyək ki, əlinizdə istifadə etdiyiniz telefonun markası nə olursa olsun, bunun prosesörünü internetdə araşdıraraq tapa bilərsiniz. Misal üçün, mən Xiaomi'nin Redmi Note 10S telefonu istifadə edirəm və yazdım ki, bura Xiaomi Redmi Note 10S prosesör. Bu sözü yazsanız, avtomatik tək prosesör yox, telefonun bütün funksiyaları sizin qarşınıza çıxacaq. Baxın, burada prosesör qeyd olunub. MediaTek Helio G95 yazılıb və prosesörün tam məlumatları burada yazılıb. Yalnız prosesör yox, burada telefonun bütün məlumatları yazılıb. Bunları da öyrənə bilərsiniz. Yəni, kamerası olsun, ekranı olsun, ön kamerası olsun və yaxud da bataryası olsun, hamısı burada yazılır. Qısa formada bu haqda danışdım. Gəlin indi keçək burada telefonun həm yaddaşına, həm də RAM-ına. Əsas diqqət etməli olduğunuz şey bayaq qeyd etdim prosesörda. Prosesordan sonra ən diqqət etməli olduğunuz şey RAM və yaddaşdır. İndiki dövrdə onsuz ən aşağısı 32 olan yaddaş var. Yəni 32-dən aşağı yaddaş yoxdur. Əvvəl var idi, 8 var idi, 16 var idi, amma indi ən aşağısı 32-dir. Amma mən sizə tövsiyə edirəm ki, alacağınız telefonun ən aşağısı 64 yaddaşı olsun ki, çəkəcəyiniz şəkilləri, videoları rahat bir şəkildə onun yaddaşına yükləsəz, yaddaş dolmasın və köhnə sistemli telefonlarında bir əks xüsusiyyəti var idi ki, yaddaş dolduğunda telefon başlayırdı donmağa. Fərqi yoxdur. Samsung olsun, Xiaomi olsun, başlayırdı donmağa. Düzdür, iPhone-u burada demirəm, iPhone-un yaddaş sistemi, RAM sistemi tamam başqadır. Amma bu köhnə sistemli telefonlar başlayırdı yaddaş dolduqdan sonra donmağa. Ona görə də yaddaşa, RAM-a mütləq diqqət edirsiniz. RAM-dakı indiki dövrdə 3 var, 4 var, 6 var, 8 var, hətta bilə 12 belə var. Çalışın, nə qədər yüksək RAM alsanız, nə qədər yüksək RAM-lı telefon alsanız, o qədər sizin üçün yaxşı olacaq. Ona görə də çalışın, RAM-ı 6 olsun, 8 olsun, 12 götürə bilirsinizsə, büdcəniz lazımı qədər bəs eləyirsə, elə 12 götürün. Çünki burada belə bir şey var ki, RAM-dır, yaddaşdır, bu funksiyalar artdıqca, bu parametrlər yüksəldikcə, avtomatik qiymətlərə də təsir edir. Ona görə də əlinizdəki büdcənizə uyğun olaraq ən yaxşı RAM-ı yaddaşı seçin burada. Daha sonra yavaş-yavaş gələk əsas funksiyalara, kameralar və kameranın digər özelliklerine. Kameralar və kameraların digər özellikleri dediyimdə nədir? Yəni, misal üçün siz telefon almışsınız, burada kameranın megapikseli falan dəyişilir. Misal üçün qısa formada megapiksel nədir o haqda danışım. İndiki dövrdə telefonların 64 megapiksel kamerası ola bilər, hətta bilə 200-ə qədər belə qalxır bu. Bunu ən yaxşısı özünüz ətraflı formada araşdırın, amma kameranın da yaxşı olmasın, yaxşı çəkilişlər etməsini istəyirsinizsə, ən yaxşısı alarkən kameranı da ayrıca araşdırın. Bir hansı telefonun kamerası yaxşıdır, hansı telefonun kamerası pisdir, hansılar video çəkərkən daha yaxşı düşür və yaxud da gecə rejimi var ya yoxdur, yəni gecə şəkil çəkəndə bildiyiniz kimi keyfiyyət yaxşı olmalıdır. Bunu araşdırın. İndiki telefon kameraları da süni intellekt ilə qidalanır, yəni süni intellekt də varsa daha yaxşıdır. Honor X9A telefonu var, onun kamerası çox gözəldir. Xırda formalı kameradır, amma kameranın süni intellektlə qidalanmasına görə kamera daha yaxşı şəkillər çəkə bilir. Ona görə də kameraya və kamera özelliklərinə də mütləq diqqət edirsiniz. Daha sonra əsas məsələmiz olan telefonun əlavə özelliklərindən, əlavə funksiyalarından da danışıb yavaş-yavaş videomuzu sonlandıraq. Bayaq da qeyd etdiyim kimi Samsung olsun, Xiaomi olsun və yaxud da Apple telefon olsun, bunun heç bir fərqi yoxdur. Əsas odur ki, burada telefonu alarkən NFC-dir, 5G-dir, sürətli internet, Bluetooth funksiyaları varsa telefon sizi heç vaxt yarı yolda qoymayacaq. Çünki indiki dövrdə özünüz görmüşsünüz, metrolara yeni NFC funksiyası gəlib, yəni kartlar artıq aradan qaldırılır, artıq NFC ilə ödəniş edirsiniz metrolarda. Ona görə də telefonunuzda NFC olması sizə bir tərəfli kömək olacaq burada.
burada və yaxud da marketdə, mağazada ödəniş falan edərkən NFC funksiyasından rahat bir şəkildə istifadə edəcəksiniz. Daha sonra 5G var. 5G də yavaş-yavaş ölkəmizə gəldikcə 5G-dən də rahat bir şəkildə istifadə edəcəksiniz. Yəni arxayın olacaqsınız ki, mənim telefonumda 5G var, mən o 5G-dən istifadə edə biləcəm. Bundan arxayın olsa sizin üçün də daha yaxşı olacaq. Daha sonra sürətli internet, sürətli Bluetooth funksiyası da nədir? Yəni telefonu araşdırarkən baxın orada Bluetooth versiyası, Wi-Fi versiyası nə qədər yüksək olsa daha yaxşı olar. Yəni Wi-Fi 5, Bluetooth 4, 4.0, yəni hər cürə versiyalar var. Bunları da internetdən dediyim kimi araşdıra bilərsiniz. Mən burada nələrə diqqət etmək lazımdır onları dedim. Qısa formada inşallah bu video sizin üçün faydalı olmuşdur. İnşallah bu videodan nə isə öyrənə bilmisiniz. Baxın, hal-hazırda ekrana şərhlər qoymuşam. Yəni hər videonun sonunda bu formada şərhlər paylaşıram mən ekranda. Siz də bu videonun şərhlər bölümünə telefon yazarsanız, mən sizin şərhinizi gələcək videoda paylaşacağam. Yəni hər videoda bir açar söz deyirəm. Bu videonun da açar sözü olsun telefon sözü. Telefon sözünü yazsanız, mən sizin şərhinizi paylaşacağam. İnşallah bu video sizin üçün faydalı olmuşdur. Kanalımda bu formada telefonlara, kompüterlərə və yaxud da telefonda hər cürə problemləri həll etmək adlı videolarım var. Daxil olub baxa bilərsiniz. Bu formada videolar üçün aşağıdan kanalımıza abunə olun və videoya like atın. Bir də bildiriş zəngini də aktiv edin ki, belə videolar atdığımda öncədən xəbər tutasınız. Gələcək videolarda görüşərik. Sağ olun, salamat qalın.